Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində ölkəmizin işğaldan azad edilmiş Zəngilan və Qubadlı rayonlarından görüntülər paylaşıb. Dəfələrlə biz bu məsələni qaldırmışıq. Beynəlxalq kürsülərdən qaldırmışıq. Tarixi dini abidələrimiz dağıdılır, təhkir edilir. Dəfələrlə o videoları biz göstəririk. Ağdam məscidi, Şuşa məscidləri, digər o vaxt işğal altında olan məscidlərin vəziyyətini göstərərək deyirdik ki, mənfur düşmən bizim dini abidələrimizi dağıdıb, təhkir edib. Zəngilan işğaldan azad olunandan sonra Zəngilan rayonunda yerləşən məscidlərin birində donuzların saxlanması ilə bağlı video kadrlar nümayiş etdirilmişdir. Düşmən təhkir edib bizim dinimizi. Bütün müsəlmanları təhkir edib. Və burada məscid olur. İndi yoxdur. Dağıdıblar. İndi bugün bəziləri azad edilmiş torpaqlarda erməni xalqının dini irsi haqqında məsələ qaldırılır. Bəs bizim dini irsimiz haqqında niyə heç kim məsələ qaldırır?